Bəzən insan həyatdan narahat olur və bu narahatçılığı aradan qaldırmaq üçün müəyyən vasitələrdən istifadə etmək, Quran-ı Kərimin ayələrindən və yaxud da məsumların hədislərindən istifadə etmək lazımdır. Bir nəfər şəxs İmam Cəfər Sadiq əleyhissalamdan sual etdi. Bu qədər ruhu aramlığı, ruhu rahatlığı necə əldə etdin? Dedi, 4 elmə söykənərək həmən aramlığı əldə elədim. Birincisi budur ki, bildim mənim işimi məndən başqası görə bilməz, ona görə də çalışdım, özüm gördüm. İkincisi budur ki, bildim Allah etdiyim bütün əməllərdən xəbərdardır, ona görə də mən həya elədim. Üçüncüsü budur ki, bildim mənə çatan ruzunu başqası yeyə bilməz, ona görə də arxayın oldum. Dördüncüsü budur ki, bildim axırım ölümdür, ona görə də mən ölümə hazırlaşıb ona tədarük gördüm.